Şivalanda ziyarətgahının yaxınlığında 2 sotda 3 otaq, start qiymət 165 min. Hovuzuna qədər hər bir şey təyin olunub. Evimizin həyətyan arasına maşın rahat daxil ola bilir. Ev arxadan, yandan divarları məsafəlidir. Yerdən kürsülüdür və istipoldur. Qonaq otağına daxil olduq. Sağda mətbəximiz, mətbəx mebelinə kimi yığılıb, şəbəkə, panorama pəncərələr. Evin qapısı birbaşa asfalt məhəlləyə açılır. Yataq otaqları genişdir və bu yataq otağının da adını sanitar qovşağı var. Ümumi sanitar qovşağımız duş kabinə qədər yığılıb. Yenə qeyd edirəm, start qiymət 165 min. 2 sotda. Buyurun, əlaqə saxlayın.